kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Qarabağ bölgesinde Ermənistan ve separatçıların eyni zamanda öz maraqları üçün sülhün elde olunmasına engel törədən ölkələrin əvvəlcədən də bildiyimiz teatr ve kino sayağı faaliyetleri, oyunları artarak devam edir. Hadiselerin görünen ve perde arkası tarafları var. Ona göre de baş veren prosesleri küçük ve geniş miqyaslı formada değerlendirmek mümkündür. Oku24.com bildirir ki, bu sözleri Türkiye'nin Azerbaycan'daki keçmiş hərbi generalı Yücel Karauz deyib. General Rus sülh məramlılarının nəzarəti altında Xocalı havalimanından Qarabağdakı erməni terrorçularına silah taşıdığını qeyd edib. Əvvəlcə kiçik miqyaslı değerlendirmeden başlayaq. 10 noyabr bəyanatının imzalanmasından artık 33 ay keçib. Bəyanatın şərtlərinə görə sülhün təminatçısı olan Rus sülh məramlıları Qarabağdakı erməni terrorçuları və Ermənistan ordusunun qalıqlarını tamamıyla Azərbaycan ərazisindən çıxarmalı, eyni zamanda Laçın yoluna paralel şəkildə Zəngəzur dəhlizi açılmalıydı. Artıq 3 ilə yaxın müddət keçməsinə baxmayaraq, nə Ermənistanın, nə də terrorçu qrupların təxribatları səngiyir. Əksinə, biz həm sərhəddə, həm də Rus sülh məramlılarının Qarabağdakı müvəqqəti məsuliyyət bölgəsində topların, hava hücumundan müdafiə sistemlərinin yığıldığını, eyni zamanda yeni döyüş mövqelərinin hazırlandığını, istehkam qurğularının möhkəmləndirildiyini, mina döşəndiyini müşahidə edirik. Öncə Azərbaycanın xoş niyyətindən istifadə edib, Rus sülh məramlılarının gözü qarşısında Laçın yolundan silah, narkotik və faydalı qazıntıların taşıdılar. Ancaq sərhəd buraxılış məntəqəsinin qurulması ilə planları alt-üst oldu.